ip terapiyə, atların köməyi ilə müalicə və başqa müalicə tədbirləri həyata keçirilir. Yenə də mən qeyd etmək istəyirəm ki, erkən uşaq autizmində korreksiya metodları çox eksklüziv xarakter daşıyır, qeyri-ordinar xarakter daşıyır. Ona görə də uşaqları, məsələn, uşaqların hansısa psixoloqa gətirilməsi, orada saatlarla gündə ora məşğələ keçirilməsi, bu tamamilə yersiz bir şeydir. Mən yenə də deyirəm ki, korreksiya metodları da əgər tibbi, bioloji metodlar artıq işləyən hazırlanılıbsa, müəyyən faiz effektiv deyil. Korreksiya metodları hələ işlənib hazırlanmayıb və işlənib hazırlana da bilməyəcək. Çünki erkən uşaq autizminin səbəbləri məlum deyil. Ona görə də uşaqları kollektiv şəkildə yığmaq, psixoloqun yanında 6 ay, 1 il, illərlə ora aparıb gətirmək və bu əlbəttə heç bir effekt verməyən bir prosesdir. Bu prosesi daha qanun uyğun şəkildə, daha ağıllı şəkildə həyata keçirmək ondan ibarət olardı ki, əvvəl erkən uşaq autizmin diaqnozu qoyulsun, əvvəl tibbi bioloji metodlar həyata keçirilsin korreksiya üçün, yalnız ondan sonra tibbi pedaqoji və qismən tibbi psixoloji tədbirlər həyata keçirilə bilər. Yenə də mən qeyd etmək istəyirəm ki, bunun içərisində ancaq eksklüziv metodlar daha effektiv olur. Zooterapiya, demək, taktiloterapiya, yəni uşaqlar canlı insanlara, heyvanlara və bu canlı obyektlərə daha çox toxunmalıdırlar. Yəni, burada bu hissiyatın bu cür belə bir tərzdə hissiyat terapiyası əlbəttə erkən uşaq autizmində bir eksklüziv metod olaraq öz nəticələrini verir ki, bu da müəyyən fiziyoloji mexanizmlərin tam formalaşması nəticəsində mümkün olur. Ona görə də bu fiziyoloji mexanizmlər tam formalaşmamış, biz sosial-psixoloji tədbirlərin həyata keçirilməsinə yol verə bilmək. Çünki sosial-psixoloji tədbirlər o vaxt həyata keçirilir ki, beyində artıq patofiziyoloji mexanizmlər öz yerində olsun, onlar tam qaydasında işləsin. Ona görə də erkən uşaq autizminin diaqnostikası, müalicəsi o qədər də tamamilə mürəkkəb bir prosesdir. Və burada yenə də mən qeyd etmək istəyirəm, əsas məsələ erkən uşaq autizmi diaqnozunun düzgün qoyulması. 3 yaşa qədər, 3 yaşdan sonra erkən uşaq autizmi diaqnoz qoyulmuş. Və bu prinsip həmişə işləməlidir. Çünki ağıl zəifliyinə əziyyət çəkən uşaqlar, başqa psixonevroloji patologiyalarına əziyyət çəkən uşaqlara erkən uşaq autizmi diaqnozu qoyulur və həmin uşaqlarla məşğələlər keçirilir ki, bu yol verilməz haldır. Erkən uşaq autizmi məsələsi problemi çox aktualdır. Biz bu problemə yenə də qayıdacaq. Çox sağ olun.